bekliyoruz sonra. Bugündən ölkə ərazisində xüsusi karantin rejimi mayın 4-nə dək uzadılıb. Avtomobil yollarında isə gücləndirilmiş nəzarət davam etdirilir. Polis əməkdaşları avtomobilləri saxlayaraq icazə sənədlərini və SMS icazələrini yoxlayırlar. Qeyd edək ki, ötən sutka ərzində karantin rejiminin pozulmasına görə Respublikanın avtomobil yollarında nəqliyyat vasitəsində hərəkətdə olan 1874 nəfər inzibati məsuliyyətə cəlb edilib. Sağcınız var. Göstərin axı. Bizə satdıq almış. Şəxsiyyət təsdiqi üstündə. Gedir satdıq.